Hal-hazırda 94 sayılı Ucar Seçki Dairəsinin 3 sayılı seçki məntəqəsindəyik. Burada səhər saatlarından etibarən sıxlıq müşahidə olunur. Ucar sakinləri məntəqəyə üz tutaraq səs vermədə fəal şəkildə iştirak edirlər. Hal-hazırda məntəqə sədri də bizimlə bərabərdir. İlkin məlumatları ondan alacağıq. Özünüzü təqdim edin. Əliyev Mirqələm İskəndəroğlu, 94 sayılı Ucar Seçki Dairəsinin 3 sayılı məntəqənin sədriyəm. Bugün bizim üçün çox tarixi bir gündür. 30 ildən artıq düşmən tapdağı altında olan torpaqlarımızın deməli azad olunduğundan sonra ilk seçki keçirilir. İnsanların əhval ruhiyyəsini görürsünüz. İnsanlar tezdən seçki məntəqəsinə axınır. Bu günlərim tarixi bir xalqımız öz seçimini edəcək. Azərbaycanın növbədənkənə prezident seçkisində öz namizətlərinə, layiqli namizətlərinə səs verəcək. Sözsüz ki, biz də çalışırıq ki, bugünkü seçkimiz çox yüksək səviyyədə keçsin. İnsanlarımız sərbəst şəkildə gəlib istədiyi namizədə səs versin. Hər halda seçki Azərbaycan tarixində, bütün Azərbaycanın ilk tarixi seçkisidir. Ona görə hər bir vətəndaşa, bütün Azərbaycan xalqına bu seçkidə uğurlar diləyirik və sevdikləri, istədikləri Azərbaycana layiq olan namizədə səs vermələrini tövsiyə edirik. Çox sağ olun. Bəli, həqiqətən çox yüksək, belə deyək, ruh yüksəkliyi hiss olunur. Sakinlər artıq səhər saatları olmasına baxmayaraq çoxluq şəkildə buradadılar, vətəndaşlar da gəliblər. İndi biz seçicilər olan vətəndaşlar da yaxınlaşmaq istəyirik, onların da öz sözlərini eşidək. Özünüzü təqdim edin. Nəsurov Seymur Elxanoğlu. Bugün 7 fevral prezident seçkiləri günüdür. Bu prezident seçkiləri xüsusi məna daşıyır. Müstəqil Azərbaycan tarixində ilk dəfə düşmən işğalından azad olunmuş rayonlarımızda da keçirilir bu seçkilər. Təbii ki, bu bizim üçün çox qürur verici bir haldır. Mən də öz səs vermə hüququmdan istifadə edərək səs verməyə gəlmişəm. Ailəmlə birlikdə seçdiyimiz namizədə səs verəcəyik. Nə deyə bilərəm? Arzu edirəm, hamı seçkilərdə iştirak etsin, seçdiyi namizədə səs versin. Bu qədər. Bəli, hələlik bizdən bu qədər. İrəliləyən dəqiqələrdə yeni məlumatları sizinlə bölüşəcəyik.